Hörmətli izləyicilər, gününüz uğurlu olsun. Masazırdayıq yenidən. Masazır qəsəbəsi 6 saylı orta məktəbin yaxınlığı. Masazır dairəsindən cəmisi 7-8 dəqiqəlik bir məsafədə. Baxın, danışan ev tapmışam sizin üçün. Qiyməti heç başdan deyim, hamı otursun bu ev üçün izləsin və bu ev ona maraqlı gələcək. Qiymət cəmisi 128 min manat, paket kupçalı, səliqəli, möhtəşəm bir ev. Hörmətli izləyicilər, belə bir həyətyanı sahəmiz var. Sadəcə super. Yəni bu qiymətə belə bir gözəl ev sadəcə möhtəşəm. Kimin ev almaq arzusu varsa, mütləq bu videonu sona qədər izləsin və gəlib real olaraq bu evlə tanış olsun. Keçək evin içərisinə. Evin girişindən başladıq çəkişə. Girişdə sağda belə bir zövqlü, gözəl bir bizim qonaq otağımız var. Hörmətli izləyicilərim, super bir qonaq otağıdır. Burada geniş bir mətbəx hissəsi var. Belə göstərim sizə. Belə bir mətbəx. Keçək digər otaqlarla sizi tanış eləyim. Bir daha qeyd edirəm, hörmətli izləyicilər, paket kupçalı bir evdir. İpotekaya yararlıdır. Təmir sadəcə möhtəşəmdir. Burada da bizim bir ilk mərtəbədə, birinci mərtəbədə olan sanitar qovşağımız. Mərtəbələr arası monolit betondan ibarətdir. Keçək ikinci mərtəbə ilə sizi tanış edim. Hörmətli izləyicilər, ikinci mərtəbədəyik. İkinci mərtəbədə bizi 3 ədəd geniş bir yataq otağı hissəsi qarşılayır. Buradan da həyətyanı sahəmizi belə göstərim sizə. Keçək digər otaqlarla sizi tanış eləyək. Burada digər bizim yataq otağımızdır. Sadəcə super. Həqiqi mənada çox zövqlü, ideal bir təmirli evdir. Keçək digər yataq otağı ilə tanış olaq. Burada da belə bir gözəl yataq otağımız var. Hörmətli izləyicilər, 128 min manat start qiymətdir. Real alıcıya endirim nəzərdə tutulub. Kimin belə bir gözəl ev arzusundadırsa,